Anamın nağılları 8-ci marmelad. Gecələrin birində bir gecə çox kiçik bir gölməçədə bir balaca sürfə balaca yaşıl qurbağaya çevrildi. Balaca qurbağa balaca olmasına baxmayaraq doğulduğu andan hər şeyə maraq göstərən biri olduğundan quru torpağın nə olduğunu öyrənmək üçün gölməçənin sahilinə çıxdı. Balaca qurbağa əvvəl sağa baxdı, sonrasa sola baxdı. Biraz düşündü və düz tam qabağa tullanmaq qərarına gəldi. Hop, hop, hop. Mən hardayam? O təəccüblə ətrafa baxdı. Niyə birdən-birə hər şey saraldı və parıldadı? O daha diqqətlə ətrafa baxdı. Düşündü və başa düşdü. Deyəsən mən aya hoppandım. Buna əmin olmaq üçün o ayın kənarına atılıb yerə baxdı. Vau! Mən çox yüksəyə hoppanmışam. Amma gölməçədə ay biraz daha yaxın görünürdü. Balaca qurbağa meşəni, talanı və öz gölməçəsini gördü. Onun başı o qədər qarışdı ki, seyr etməyə az qalmışdı, yıxılacaqdı. Tez kənara hoppanıb balaca pəncələrini ürəyinin üstünə qoydu. O çox qorxmuşdu və dayanmadan tıp-tıp, tıp-tıp, tıp-tıp döyünürdü. Güclü döyünürdü. Balaca qurbağa öz-özünə dedi: "Ay, ehtiyatlı olmaq lazımdır." Sonra o ətrafa baxanda gördü ki, ətrafda müxtəlif şeylər səpələnib. Köhnə qramofon, bir boşqab alma, konfet kağızları, ətrafa səpələnmiş muncuqlar və bir çox başqa şeylər var idi. Qurbağa almanı götürdü, biraz dişlədi, çeynədi və yenidən boşqaba qoydu. Alma bütöv oldu. Sanki heç kim dadına baxmayınmış. Balaca qurbağa təəccübləndi. Bu səfər yoxlamaq üçün konfet kağızını götürdü. Onun içində çox ləzzətli konfet var idi. Balaca qurbağa sevinclə öz-özünə dedi: "Mən burada özümü daha yaxşı hiss etməyə başlayıram." Muncuğu götürüb yerə atmağa başladı. Muncuğu uçub parladı və düşdüyü yerdə ayın əks olunduğu kiçik bir gölməçə yarandı. Balaca qurbağa muncuqları aşağı atmağa başladı. Yerdə çoxlu yeni gölməçələrin yaranması onun xoşuna gəlmişdi. Birdən hardansa xəfif xışıltı səsi gəldi. Sonrasa bənövşə qoxusu ətrafa yayıldı. Ardınca da zərif musiqi səsləndi. Qurbağa ətrafa baxanda gördü ki, musiqi köhnə qramofondan gəlir. Ətrafında isə saçlarına bənövşə taxılmış balaca, şəffaf qızlar rəqs edirlər. Balaca qurbağa heyranlıqla onlara baxdı və onlardan soruşdu: "Siz kimsiniz?" Biz bənaycıqlarıq. Bənaycıqlar? Bənaycıq nə qədər gözəl səslənir. Bəs siz hardan gəlmisiniz? Heç bir yerdən. Biz ay işığından və bənövşənin qoxusundan yaranmışıq.
Bəs siz burada nə edirsiniz? Bənaycıqlar gülüşdülər. Biz burada rəqs edirik. Hər gecə rəqs etmək üçün aya gəlirik. Mən də rəqs etmək istəyirəm. Balaca qurbağa hoppandı. Balaca qızlar nazik, şəffaf əllərini ona uzatdılar və birlikdə havada süzməyə başladılar. Musiqi sakit, mülayim səslənirdi və qurbağaya elə gəlirdi ki, o da ay işığından və bənövşə qoxusundan yaranıb. Onlar uzun müddət fırlandılar, əl-ələ tutdular, özlərini yüngül və şən hiss etdilər. Sonra yavaş-yavaş köhnə qramofonun yanında aya çökdülər. Bənaycıqlar balaca qurbağa ilə vidalaşmağa başladılar. Bizim artıq getmək vaxtımızdır. Sənin evə qayıtmağın üçün bir hədiyyə qoymuşuq. Balaca qurbağa onların hara uçduqlarını və nə hədiyyə qoyduqlarını soruşmaq istəyəndə gördü ki, balaca qızlar havada yox olub, gözdən itiblər. Onlarla bərabər qramofon, konfet kağızları, boşqabda olan almalar və başqa nə var idisə hamısı yoxa çıxdı. Ancaq balaca qurbağanın qarşısında çəhrayı damarları olan şəffaf qanadlar peyda oldu. Onlar ay işığında heyrətamiz şəkildə parıldayırdılar. Balaca qurbağa balaca pəncələri ilə onlara astaca toxunaraq heyranlıqla dedi: "Oy, nə qədər gözəldirlər." Qanadlara toxunan kimi onlar titrədilər və balaca qurbağa hiss etdi ki, onlar artıq onun kürəyindədirlər. Uçmağa çalışdı və bu onda çox gözəl alındı. Ayın üzərində uçarkən xəyalpərəstliklə dedi: "İndi mən uçan qurbağayam." Birdən o evə getməyi elə çox istədi ki, tez qanadlarını tez-tez çırparaq öz sevimli gölməçəsinin yanına uçdu. Suya girəndə o ləzzətlə quruldadı. İsti yay gecələrində sən balaca qurbağanın qurultusunu eşidə bilərsən. O bizim balaca dostumuzdur. O öz dostlarına heyrətamiz məzaralarından, tez-tez ayda rəqs etdiyi balaca qızlardan, bənaycıqlardan danışır. Sən eşitmisən?